Şerat yaramına çekilse şerat yaram. Maskasız olanlar görüşmesin. Çek bu zaga. Gelen de açarsın. Zelen bayrağını zaten gelen de açarsın. Benim bir şuar seslerini verirsin. Ne cür üreğiniz istiyor? En büyük asker bizim asker. Ha ha oğul yani. Sizindir. Çapın bura bura. Başlı. Bu hele yakınlaşan da. Başlı. En büyük asker bizim asker. En büyük asker bizim asker. Hamdolu asker, bizim asker. Hamdolu asker, bizim asker. Hamdolu asker, bizim asker. El ele mi? El ele mi? Yaşasın Azerbaycan ordusu. Ya yanıma gel ya. Biraz da geri çek. Çok şükür bugüne şükür. En şükür. Hayır yok. Çok incitmeyin, çok görüşmeyin eyle. Görüşmeyin eyle, hafadas görüşü ben. Aynen, o yazı derim. Can al mı? Bir tane yol verin. Evi yok. Çok şükür. Bizim asker. En büyük asker bizim asker. Şükür. Karabağ bizimdi. Bizim olata oldu. Bir bizine. Şükür Allah'a. Şükür.
Şükürdü. Yoldaşa nasıl? Cana biləkdirlər. Onlar şəhidlərin bilə rəhmət eləsin. Məndən başqa da qospitalda, papalində, gömrük qospitalında, mən bildiklərimdə, gördüklərimdə, yatanlara, görmədiklərimə, hamısına Allah kömək olsun. Allah şəfa versin. Qalib dövlətin zabit səndəyiniz? Əlbəttə ki. Qarabağ Azərbaycandır. Əlbəttə ki, qalib. Sözüm şoxdur. Şəhidlərimizə ilk öncə deyirəm, Allah rəhmət eləsin. Şəhid analarının, şəhid valideynlərinin qarşısında baş əyirəm. Allah onların şəhidlərinə qəni-qəni rəhmət eləsin. Bir onları şəhidi deyir, hamı da şəhidi. Bütün yaralarımıza, yaralı olan əsgərlərimizə, zabitlərimizə şəfa diləyirəm. Ali baş komandamıza Allah kömək olsun. Allah onu əsir etməsin. Əsgərlərimizi Allah qorusun. Əsgərlərimiz, zabitlərimiz olmasaydı, ordumuz olmasaydı, bugün burada otura bilməzdik. Çox şadam ki, torpaqlarımız azad olur. Qalib xalqı, qalib milləti, qalib ordumuz var, qalib ali baş komandamız var. Gün o gün olsun, hər birimiz öz köhnə dədə baba yerlərimizə gedək. Yeni yetmələrimiz bir də bu qara buludu, qara qoxanı görməsin. Allah bu işğalçılara, Allah bu ermənilərə lənət eləsin. Amin. Sağ olun, var olun. Mən oğlumla da fəxr edirəm. Oğlumla qurur duyuram. Torpaqlarımız işğal olması, işğaldan azad olması üçün yer döyüşüblər. Bütün yaralılarımıza Allah'tan şəfa diləyirəm. Gün o gün olsun hər biri öz ailəsinə, öz atasının, anasının evinə, yanına qayıtsın. Amin. Ana, sizdən də biz kəlmə eşitdik. Şəhidlərin ruhu şad olsun, torpaqlarımız alındı. Ruhları şad olsun ki, əziyyət çəkdilər, amma qalib oldular. Onların da valideynlərinin qarşısında baş əyirəm. Oğlumla da qürur duyuram. Sağ olun, var olun. Sağ olun. Mən bugün mənim sevincim daha çoxdur ki, 30 il, 27 il bundan qabaqdan torpaqlarımız işğal altında qaldı. Nə qədər 6000-dən çox şəhidimiz oldu. Şükürlər olsun bugünə. Şəhidlərimiz olsa da yenə əskərlərimiz, ordumuz qalib oldu. Ali Baş Komandanımızın rəhbərliyi ilə oldu bunların hamısı. Əgər onlar yenə də arxada durmasaydılar, irəli gedəndə geri qayıtmasaydı desəydilər, yenə də biz qalib ola bilməzdik. Biz İlham Əliyevə minnətdarlığımızı bildiririk ki, bugünkü gündə arxasında durdu bütün ordunun bugünkü gündə qalib bir xalq kimi sevinirik. Ağdamda doğulmuşam, Ağdamda anadan olub böyüyüb boya başa çatmışıq. 30 ildə oranın həsrəti ilə deyirəm, qoysaydılar bu saat gedib buradan oranı görüb gələrdi. Allah şəhidlərimizə rəhmət eləsin. Bütün şəhid analarının qarşısında, atalarının qarşısında da oradan da baş əyilməlidir. Baş əyirik, onların ruhu şad olsun ki, qanları yerdə qalmadı. Amin. Qanları alındı. Bunun üçün şükürlər eləyirik biz. Ələ əvvəlcə də 30 il bundan qabaqki şəhidlərimizin də qanı alındı, indiki şəhidlərimizin. Çox sağ olun, sizə də təşəkkür edirik ki, gəlib işıqlandırırsınız, çəkirsiniz. Çox şükür bu günümüzə. Bu günümüzdə fərq gün o gün olsun. Ağdama gedəndə çəkəsiniz. Belə. İnşallah. Gürcə yardım. Sevirəm yoldaşımdan. Vətən sağ olun. Sevinirəm ki, vətənimiz qutardı ermənilərindən. Oğlundur bu da. Allah saxlasın. Adı nədir? Bəli. Bir oğlunuz var. Neçə yaşı var? Sağ olun. Allah saxlasın. İndi nənəm danış görməyə. Bu oğullar sənin o torpaqlarını alır sənə. Mənim oğlanlarım, bu saatin nəvələrim hamısı torpaqlardadır. Biri Şuşa döyüşündə, Şuşanı alıb, orada Qazaq balının siyəsindədir. Mən beysabat adamam, elə-belə danışıram. Bu da
Saat ne deyirler? Bak orada oğlum, bak bu neden? O biriler de hamısı bak bu diye kabar ha. Ağdam'dadır, Şahbulak'dadır. Oğlanların hamısı senin evinde. Ondan geçenden sonra bütün o saadatlar o televizyonda gördüysen derim. Size kurban olum, size kurban olum. Onlar hamısı benimdi, kanımdı, ciğerimdi. Hamısı, hamısı. Allah kömek olsun. Sağ Allah olayım. Denedin gelsin. Biz kim için? Siz... O Allah. Siz sağ olun ki böyle oğullar büyüttünüz. Böyle oğullar dünyaya getirmek her adamın işi diyor. Çok şükür ki bizim Azerbaycan oğulları hamısı çok iğitlikle, çok mertlikle döyüştüler. Prezidentimiz İlham Aliyev'in arkasında durdular. Hamısı onlar prezidentimizle beraber. Ne kadar o fehri ferman verdiyse de bize az oldu. Çünkü bizim balalarımız hamısı kanıyla, canıyla, etiyle korudu. Ben Şairə Süreyya küskünüm. Ve bu uşağı da Balisa'dan çıkarıp bir yumura getirmişik ki biz buradan təhvil edirik. Bu günü görmüşük biz. Biz sevinirik.